Salam Sayın TV izleyicileri. Her birinizi hoş gördüm. Sizinle ben siyasi blogger Orhan Ağayev'dir. Ekranlara yakın eyleşin ve bu videonu maksimum derecede beğenin ve paylaşın. Bu çok təcili haberdir. Yadınızdadırsa bir haftamdan önce size beyan etmiştim ki, Mübariz Məsimovun sərbətinə el koymak istediler. Ve artık bugün o baş verip Rövnek Abdullayev'in nesli Paymali Şirketler Grubu'na sahip çıkmak istedir ve onu talan edirlər. Mübariz Məsimova məxsus olan İstanbul'da Eliton Otel artık Anar Əlizadə'ye məxsusdur. Ve Anar Əlizadə öz kardeşini orada idarəçi edib. Mübariz Məsimovu bunlar qəsdən həbsxanaya salıblar ki, Palmali şirketler grubunu parçalasınlar və Rövnəq Abdullayev də öz ağasından sifariş alıb. Bəli, bəli, öz ağasından, yəni İlham Əliyevdir. Çünki İlham Əliyev özü gözəl bilir ki, Mübariz Məsimov təmiz insandır və aç xalqa, kasıb ailələrə, kasıb tələbələrə əl tutan insan olub. Və İlham Əliyevə də bu sərf eləməyib və ona görə də onun imperiyasını dağıtmaq qərarına gəlib. Mübariz Məsimovun bu yaxınlarda gəmilərini də ələ keçirdəcək Rövnəq Abdullayev və İlham Əliyev. Ona görə ki, xalq susur. Büyükləri Mübariz Məsimov zindandadır və pis vəziyyətdədir. Amma xalq yenə də susub Mübarizin haqqını istəmir. Nəyə görə? Görəsən, o tələbələr, hansı ki Mübariz Məsimov onlara yardım edirdi. Nəyə görə o kasıb ailələr büyükləri Mübarizin arxasıca gedmirlər? Axı, o insan heç bir cinayət törədməyib. İlham Əliyev, biz bilirik ki, sən şərəfsizsən, sənin ləyaqətin, kişiliyin yoxdur. Rövnəq Abdullayev də səndən beş bədər. Bəs bu xalq nəyi gözləyir? Xalq onu gözləyir ki, İlham Əliyev bu xalqı acından qəbərtsin, ondan sonra ayağa qalxsın. Əziz Azərbaycanlılar, Mübarizin başına gətirilən hər bir bəla Azərbaycan xalqına təhqirdir. Çünki Azərbaycan xalqı elə mübarizdir, mübariz elə Azərbaycandır. Çünki mübariz Azərbaycan üçün heç nəyin əsir gəlmədi. Xalq öz sözünü deməlidir. Təşəkkür edirəm, paylaşın.